بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم مسلمان قردشلارم، həmişəki kimi Allahın salamı ilə sizi salamlayıram və bir daha Allaha qarşı ixlaslı olmağa, səmimi olmağa çağırıram sizi. Təqvalı olmağınızı Allahdan istəyirəm. Allahdan qorxun. Həqiqətən Allah yanında ən hörmətli olanınız ondan ən çox qorxanınızdır. Peyğəmbər s.ə.v-in xüsusiyyətləri barəsində danışırdıq. Birincisini bitirdik. İndi ikinci xüsusiyyətə keçirik. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin bütün bəşəriyyətə göndərilməsidir. Kimlər ki bunu inkar edir, onlara rədd etməyi müəllif bu fəsildə izah edir. Əvvəlki dərslərdə izah etmişdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Quran və sünnəyə, Quran və sünnədə varid olan dəlillərlə göstərilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bütün bəşəriyyətə göndərilib, insanlara və cinlərə. Rasulullah sallallahu aleyhi ve sellem peyğəmbərliyini başqa ümmətlərə məktub vasitəsilə çatdırırdı. Məktub yazırdı, sahabələrə verib onu göndərirdi. Başqa-başqa ümmətlərin başçılarına, necə ki Xosrova, Fars imperatoruna, Qeysər, Herakl, Necaşi və s. Hökümdarlara məktub göndərir, onları tək Allaha ibadət etməyə, ona heç kəs şərik qoşmamağa çağırırdı. Onlardan yalnız Necaşi Rahimahullah İslamı qəbul edir. Peyğəmbər sallallahu əleyhi və səlləmi görmədən İslamı qəbul edir. Və o, onun məmləkətinə hicrət etmiş sahabələri də öz dövlətində yer verir. Bizdə əvvəl-əvvəl Amr ibn As radiyallahu anhu gözəl dili ilə az qalır ki, onu yoldan çıxarsın. Və o, sahabələri təhvil versin Amr ibn Asa. Lakin sahabələr ona izah edir ki, həqiqətən Peyğəmbər Allah tərəfindən göndərilir. Sallallahu aleyhi və səlləm. Və bilirsiniz, Necaşi ondan dəlil soruşur, əsas soruşur. Əsassız heç kəsə inanılmır. Əsassız cəfəngiyyətə heç yerdə inanılmır. Nəyisə demək üçün, nəyisə inandırmaq üçün əsas gətirməlisən. Necaşi də Amr ibn Nasa deyir ki, gəl qulaq asaq görək bunlar nə deyir. Amr ibn Nas radiyallahu anh deyir ki, onlar İsa Məsihi Allahın oğlu hesab etmir. Və ona adi qul kimi baxırlar. Allahın qulu kimi. Və sahabələr əsaslandırır bunu Quran ayəsi ilə. Deyir ki, biz özümüzdən sənə heç nə deməyəcəyik. Quran, Peyğəmbər sallallahu əleyhi və səlləm Quran vasitəsilə bizə nəyi çatdırıbsa onu sənə deyəcəyik. Və Qurandan ayələr oxuyur. Qurandan Məryəm surəsindən ayələr oxuyur. Allah subhanahu təala deyir ki: "Vazkur fil kitabi Məryəmə izin təbəzət min əhliyə məkanə şərqiyə." Yadına sal Məryəmi, o zaman ki o əhlindən ayrılıb, yəni ailəsindən bir yerə çəkildi, bir qırağa ibadət üçün. Fəttəxəzət min dunihim hicəbən fəərsəlnə iləyhə ruhən fətəməsələ ləhə bəşərən səviyyən. Və biz onun yanına öz elçimizi, yəni Cəbrail ə.səlamı göndərdik. Hicəb arxasında ibadət edirdi o təklikdə. Yalnız onun yanına Zəkəriyyə daxil olurdu. Zəkəriyyə Peyğəmbər daxil olurdu. İstədiyi şeyi ona gətirirdi. Və Cəbrail Aleyhisselam insan şəklində gəlir Məryəmin yanına. Məryəm Aleyhisselam deyir ki,
İnni avzu birrahmani minke in kunte takiyya. Eğer sen Allah'tan korkursansa bana dokunma. Ben senden Rahman olan Allah'a sığınırım. Cebrail aleyhisselam da melek onu maraqlandırmır. Heç bir kadın, heç bir dünya malı, heç ne. Onu maraqlandırır bir şey ki Allah'ın emrini yerine getirsin. Ona göre de deyir ki قال إنما أنا رسول ربك لأهب لك غلاما زكيا. Ben senin Rabbinin gönderdiği elçiyim. Gelmişim sana onun tarafından ruhu üfürün evladın olsun. Yani İsa aleyhisselam. Meryem aleyhisselam da teaccüble soruşur ki قال أن يكون لي غلام ولم يمسسني بشر ولم أك بغيا. Nece benim evladım olabilir ki bana ne bir beşer tokunmayıp ve ben fahişelik etmemişim. Lakin Cebrail aleyhisselam çok arkayın onun cevabını verir ki kâle kezelike kâle rabbuki huve hey aleyye heyyim. Senin Rabbin deyir ki bu benim için asandır. Hiçbir çetinlik yoktur. Bunu etmeye hiçbir çetinlik yoktur. Doğrudan da Allah için hiçbir çetinlik yoktur. Necə ki Adem aleyhisselamı heç neden yarattı? Adem'le kişiden kadını yarattı. Adem atasız yarattı. Havvanı anasız yarattı. Ve insanı da atasız yarattı. Bu Allah için bunu etmek Allah için sebebi değil. Çok asandı. Lakin Allah subhanahu teala bunu imtihan için etti. Ki Yahudiler buna inanacak yok, ya yok. Yahudiler gördüler ki Meryem aleyhisselam uşağına geldi. Ve başladılar ona böhtan atmağa. Uşaq dil açıp danıştı. Dedi ki ben Allah'ın peygamberiyim. Yine inanmadılar. Yine ahırda onu öldürmeye çalıştılar. İnkar ettiler. Kafir kafirliğinde de kalır. Kim olur olsun. İster Yahudi olsun, ister Azerbaycanlı olsun, ister Rus olsun, kim olur olsun. Eğer küfür edirse Allah'a, Allah'a iman getirmirse, kafirliğinde de kalır. Açık aydın gözüyle, mücizeni görse bile, yine de inanmayacak. Nezaşi onları kabul edir. Ayeni başa düşür. Nezaşi Araf suresinde deyir, müminlere yakın. Nesranilerdi. Onlar ayetleri işittikçe gözleri yaşla dolur. Deyir ki, hakikaten bundan evvel biz zahir idik, kafir idik ve indi iman getirdik Allah'ın ayetlerine. Lakin Herakl korkur. Korkur öz yerinden, öz zanından ve kabul etmir. Herakl'a da mektup gönderir. Resulullah sallallahu aleyhi ve sellem. Dihye ibn-i Halifetül Kelbi ile mektubu gönderir. Burada Herakl'ın yanına Ebu Süfyan gelir. Ebu Süfyan bir deste, bir toplum tazirlerle, 30'a yakın tazirle gelir. Herakl ona suallar verir. Suallar verir ki o dediğiniz iddia eden, özünü peygamber iddia eden necə adamdır? Varlı ailesinden diye kasıb bir kasıb ailedendi. Bir eğer varlı deseydin, fikirleşerdi ki, belki dede babasının var dövlətini qaytarmaq üçün beləkdir. Sonra deyir ki, onlar, onun ardından kasıblar gelir, ya varlılar, bir kasıblar. Bir həmçinin əvvəlki peygamberlerin de ardıcıları kasıblar olub. Kasıblar dedikdə burada təvəzzükarlar qəst olunur. Çünki elə sahabilər var idi ki, müşriklərdən də var idilər. Təvəzzükarlar qəst olunur. Varlılar deyil de işte tekebürlüler qəst olunur. Çünkü öyle müşriklər var idi, kasıb idilər. Bir neçədən sual verir ona. Neyi sizə əmr edir, nədən çəkindirir? Hər bir sualı da cavab verir ki, həmsiniz əvvəlki peyğəmbərlər də buna dəvət edirdi. Sonra çağırır, həmən o məktubu ki, Peyğəmbər s.ə.v. göndərmişdi. Deyir ki, ya əhləl kitab, fikir verir Quran-ı kərimdə, umumən gedir, ya əhləl kitab, demedi ya əhli nəsara, ya əhli yahud, təkcə yahudilər və nəsranilər. Düzdür, mötərzədə orada izah edir ki, yahudilərdir, nəsranilərdir. Amma Allah subhanahu teala umumən danışır, ey kitab nazil olmuş şəxslər.
kitabda bütün qövmlərə gəlib. Deməli, Peyğəmbər sallallahu bütün insanlar üçün Peyğəmbərdir. Və buna görə bütün kitab nazil olan kəslərə müraciət edir Allah Teala. Peyğəmbər sallallahu aleyhi məktubunda yazır ki, ey kitab əhli, həmən ayəni yazır. Yə əhləl kitab, qul yə əhləl kitab, təaləu ilə kəlimətin səvan bəynənə və bəynəkum əllənə əvdə illəllah və lə nüsrükə bihi şeyən və lə yəttəxəzə bağdına bağdan ərbabən min dün illəh. Gəlin bir kəlmə üzərində birləşək, bu lə iləh illəllah kəlməsi üzərində. Allah şəriş qoşmayaq və bir-birimizi ilahiləşdirməyək. Bu həm onlara aiddir, rahiblərini itaət etməklə ilahiləşdirirdilər, həm də müsəlman ümmətinə aiddir. Müəyyən şeyxləri, müştəhidləri və s. ilahiləşdirməklə, itaət etməklə, yalnız onlara itaət etməklə ilahiləşdirirlər. Fəin təvəlləv fəqulu şəhədu bənnə muslimin. Əgər üz döndərsələr, de ki, şahid olun ki, biz müsəlmanıq. Bu məktubu yazır. Məktubun əvvəlində, həmşəki kimi, Bismillahirrahmanirrahim, min Muhammedin, Abdullah və Rasulihi ilə Heraklil Rumul Əzim, Peyğəmbər s.ə.vələndən Herakl Rum hökümdarına görün nə yazır. Əslin təslim. İslamı qəbul et, canını qutar. Peyğəmbər s.ə.vələn o zaman tərəftarlarının sahibi bəlkə minə yaxın idi. Bu budurun imperatoruna yazır, İslamı qəbul et, canını qutar. O da qorxuya düşür. Gələcək o hədis. Beş şey verilib ki, başqa peyğəmbərlərə verilməyib. O qorxu. Zanına qorxu düşür Rum imperatorunun. İstir qəbul etsin. Bağlayır sarayının qapılarını, vəzir vəkili yığır. Deyir ki, bax, Məhəmməd bunu yazıb. Bu haq dindi. Gəlin bunu qəbul edək. Hamısı qışqırır, qapıya tərəf qaçır. Ki, bunun başı xarab olur. Dinindən, dədə-babalarının dinindən dönmək istəyir. Qışqırıb onları çağırır ki, zarafat edirdim. Mən sizin imanınızı yoxlayırdım. Görüm, siz dindən necə yaxşırsınız, öz dininizdən, o nəsrani dinindən. Beləliklə də küfr edir, kafir kimi ölür. Amma onun təyin etdiyi hansısa vilayətin başçısı, o da xristiyan olur, Rum imperiyasının başçısı Herakl olur. Amma Rum imperiyasında hansısa vilayətin başçısı olur, Mukavqis. O qəbul edir və onu öldürürlər, dönmür imanından. Mömin kimi, müsəlman kimi ölür. Sonra Fars imperatoruna məktub yazır. İmperator məktubu oxuyandan sonra ki, tək Allaha ibadətə çağırır Peyğəmbər s.ə.v. Məktubu zırıq. Məktubu zırdıqdan sonra xəbər satır Peyğəmbər s.ə.v. ki, Peyğəmbər s.ə.v. İmperator məktubu zırdı və Rasulullah s.ə.v. yanında iki nəfər olur Fars. İkisi də müşrik olur. Onları çağırır. Onlara deyir ki, sizin imperator mənim məktubumu zırdı. Allah da onun imperiyasını darmadağın etsin. Elə dua edir. Və bu iki nəfər gedir. Bu iki nəfər gedib ora satanda ölürlər ki, həmən imperatorun oğlu onu öldürüb gəlib yerinə. Peyğəmbər s.ə.v-in duası o deyə qəbul oldu. Ondan sonra həmən o iki şəxsdən biri İslamı qəbul edir. İslamı qəbul edir. Və yaxud dedim ki, Peyğəmbər s.ə.v-ə Allah s.ə.v elə bir qüvvə vermişdi ki, düşmən onun adını eşidəndə artıq qorxuya düşürdü. Şəxsiyyətdən qorxmur. Yaxşı yadınızda saxlayın. Kafirlər şəxsiyyətdən qorxmur. Şəxsiyyətdə olan o imandan qorxur. Bilir ki, o iman onları hər şeyə aparar. Yəni, onlar Allah yolunda cənnət üçün hər şey edərlər. Ondan qorxurlar. Rum imperiyası müsəlmanlara uduzanda məğlub olanlar. Rumlular qaçır və imperator deyir, hara qaçırsınız, kişi deyirsiniz, axıra qədər vuruşun. Bir onlar insan kimi vuruşmur. Onlarda insan qüvvəsi deyil, başqa qeyri, başqa qüvvədir. İnsan kimi vuruşmurlar. Allah subhanahu teala Qur'an-ı Kerimdə, səhv eləmirəm, Ali İmran surəsindədir. Deyir ki, sənul ki, fi qulubi ləzine kəfəru rü'bə bimə əşrəku billəhi mələm yünəzil bihi sultanə.
kafirlərin qəlblərinə qorxu salaraq. Ona görə ki, onlar Allaha əsasız olaraq şərik qoşdular. İndi fikir verin. Peyğəmbər s.ə.v-in ümumi bütün insanlara peyğəmbər kimi göndərilməsi və bir də o qorxu, düşmənə qorxu salması. Buxari rəhməhullah 328-ci hədisdir, Səhih Buxaridir. Peyğəmbər s.ə.v deyir ki, mənə 5 şey verilib ki, məndən əvvəl heç bir peyğəmbərə verilməyib. Bu 5 xüsusiyyət yalnız mənə verilir. Birincisi, bir ay əvvəlcədən qələbəni əldə etmək, yəni düşmənin sanına qorxu salmaq. İkincisi, yeryüzünün mənim üçün məscid və pak olması. O deməkdir ki, yeryüzünün istənilən yerində, hədisin ardıcam deyir, istənilən yerində namazın vaxtı gəlib çatdıqda namazınızı qılın. İstənilən yerdə. Bizdən əvvəlkilər üçün çətin olur. Onlar üçün yalnız kilisədə, ibadətxanada ibadət etmək əmr olunur. Evdə ibadət edərdilərsə, ibadətləri batil hesab olunurdu. Amma müsəlmanlar üçün asanlaşdırılıb, harada namaz vaxtı gəlib çatdı, orada da xalçanı salıb namazını qıla bilər. Və pak, yəni təyəmmüm almaq üçün istənilən yerdən təyəmmüm ala bilər. Nəcis olan yerdən başqa. Üçüncü, məndən əvvəlkilərə qəniməti götürmək haram buyurulmuşdu. Mənə isə halal buyuruldu. Döyüşdə əldə olunan qənimət yalnız müsəlmanlara halaldır. Əvvəlki ümmətlərə isə haram buyurulur. Dördüncü, şəfaət, qiyamət günü şəfaətçi olmaq, heç bir peyğəmbərə verilməyib, Rasulullah s.ə.v-ə verilib və beşinci də hər bir peyğəmbər öz qövmünə göndərilərdi. Mən isə bütün insanlara göndərilmişəm. Bu 5 xüsusiyyət yalnız bizim Peyğəmbər s.ə.v-ə verilib və bu xüsusiyyətlər də onun ümmətinə aiddir. Təkcə onun üçün deyil ki, düşmənin canına qorxu salsın, istədiyi yerdə namaz qılsın. Təkcə onun üçün deyil, bütün müsəlmanlara aiddir. Peyğəmbər s.ə.v özünü, misalını bir hədisdə bənzədir, deyir ki, nəfsim əlində olan Allaha and olsun ki, nəsranilərdən və ya yahudilərdən mənim adımı eşidib iman gətirməyən cəhənnəmli olacaq. Bunu nəyə misal gətirir? Misal çəkir ki, onun misalı başqa peyğəmbərlərin misalı kimi deyil. O peyğəmbərlərə iman gətirib, iman gətirmək vacib olsa da, amma şəriətlərini qəbul etmək hamıya vacib deyil. Hansı qövmə göndərilibsə, hansı peyğəmbər, hansı qövmə göndərilibsə, yalnız o qövmün həmən peyğəmbərin şəriətlərinə itaat etməsi vacibdir. Amma Məhəmməd s.ə.v bütün insanların onun şəriətini qəbul etməsi vacibdir. Bu hədis ona əsasdır ki, yahudi və nəsranilərdən mənim haqqımda eşidib iman gətirməyən, şəriətimə tabi olmayan cəhənnəmlikdir. Əhzab döyüşündə o ki, bütün kafirlər müsəlmanlara qarşı yığılır, xəndək qazırlar və beləliklə də qalib gəlirlər. O döyüşdə onların içərisində nəsranilər də olur, yahudilər də olur. Və Səid ibn-i Cübeyr radiyallahu rahiməhullah deyir ki, bunun təsdiqi Hud surəsi 17-ci ayədədir. Allah Teala deyir: "Və men yəkfur bihi minəl əhzabi fənnəru məvəiduhu." O əhzabın, yəni hizblərin, firqələrin, yahudilərdən, nəsranilərdən, müşriklərdən, onların içərisində olanlardan kim peyğəmbərə küfr edərsə, ona iman gətirməzsə, onun cəhənnəmdə yerinin hazır olduğu yəqindir. Kafirlər o zaman, müşriklər, kafirlər peyğəmbərlərin bir qismini qəbul edir, digər qismini qəbul etmirdilər. Xüsusən yahudilər nə İsa aleyhissalamı, nə də Məhəmməd s.ə.v-i qəbul etmirlər. Allah Teala da deyir ki, fikir verin onlara, əvvəlcə kafir adlandırır. İnnəl ləzinə yəkfurunə billəhi və rusulihi yuridunə yufərqü bəynəllahi və rusulihi.
o kəslər ki, Allaha və Rəsuluna küfr edir, iman gətirmir. Necə? Elçilərin bir qisminə inanıb, digər qismini inkar etməklə. Deyirlər, yəqulunə nü'minu bibadin və nəqfur bibad. Deyirlər, biz onların bir qisminə iman gətiririk, digər qisminə inan gətirmirik. Çünki iman gətirsələr mütləq tabi olmalıdırlar. Şəriəti qəbul etməlidirlər. Allah subhanahu teala da onları kafir adlandırır. Və sonuncu Peyğəmbər s.ə.v-in xüsusiyyəti budur ki, o Peyğəmbərlərin sonuncusudur. Bir məsələ var ki, bir şübhə gətirə bilərlər ki, bəs İsa aleyhissalam gələcək. Əgər sonuncusudursa, nə üçün İsa aleyhissalam gəlir ondan sonra? Cavab budur ki, İsa aleyhissalam özündən yeni bir din gətirməyəcək. Və ya Məhəmməd s.ə.v-in dinində heç bir dəyişiklik etməyəcək. Və ya gəldikdə nəsrani kimi gəlməyəcək. Müsəlman kimi gələcək və İslama tabi olacaq, İslamın qanunlarına. Bu da yeni Peyğəmbərin gəlməsi demək deyil, artıq o gəlmişdi. Yeni Peyğəmbərin gəlməsi deyil, yeni Peyğəmbərin gəlməsi şəriətlə gəlməsini deyir. Allah Taala ki, bir daha şəriətlə Peyğəmbər gəlməyəcək. İsa Aleyhisselamın gəlməsi isə tamam başqa məqsəddə. Allah başqa məqsədlə onu göndərir. Peyğəmbər s.ə.v səhih hədistə, Buxari Müslimin rəvayət etdiyi hədistə deyir ki, yenə özünü misal gətirir, deyir, mənim Peyğəmbərlər səhərisində olan misalım evin tikilmiş evin, tam tikilmiş evinin qoyulmamış bir kərfizinə bənzəyir. Ev tikilib tam şəkildə. Bir kərfizi qalıb. Bax, o kərfiz deyir mənəm. O kərfizi qoymaqla evin tikilişini tamamladım. Peyğəmbərlərin də gəlişini Peyğəmbər s.ə.v öz gəlişi ilə tamamladı. Ondan sonra bir daha Peyğəmbər gəlməyəcək. Peyğəmbər s.ə.v-in deyirlər ki, Peyğəmbər s.ə.v möhürdür, bəziləri izah edir. Lakin bu batil izahdır, təfsirdir Quran-ı Kərimə. Ümumiyyətlə, Peyğəmbər s.ə.v-in özünün bədənində möhürə oxşar əlamət var idi, Peyğəmbərlik əlaməti. O da bəziləri deyir ki, ürəyini çıxarıb yuduqda, sonra yerinə qoyduqda izi qalır elində. O izdir. Allah bilir, bəlkə elə anadan olandan olub o, Allah bilir. Lakin Suheyli deyir ki, bu da onun fikridir, alimin fikridir. Heç bir əsas yoxdur. Amma dediyində məntiq var. Deyir ki, Peyğəmbər s.ə.v-in kürəyinin arasında, iki kürəyinin arasında o əlamət var idi. Bu əlamət də nəyə görə kürəyinin arasındaydı? Ona görə ki, şeytan vəsvəsəni kürəyinin arasından verir insana. Demək istəyir ki, qəlbinə verir insanın şeytan. Lakin yenə əsasızdır, çünki nə üçün kürəyinin arasından? İstənilən yerdən qəlbə şeytan vəsvəsəni verə bilər. Allah bilir. Amma Peyğəmbər s.ə.v xəbər verir ki, ondan sonra yalansı peyğəmbərlər olacaq. Müsəlləmətül Kəzzəb, Ənəsi, nə bilim, nə qədər indiki zamanda da peyğəmbərlər var, peyğəmbərliyi iddia edirlər. O peyğəmbərlərə demək lazımdır ki, Quran-ı Kərimdə Allah Taala deyəndə ki, "Fəin tənəzzətun fi şeyin fərdduhu ilə Allahi və Rasuli." Hər hansı bir məsələdə mübahisə etdikdə Allaha qaytarın hökmü, yəni Quran-ı Kərimə və onun elçisinə qaytarın hökmü. Nəyə qaytaraq? Mən etiqad edirəm ki, səhih hədislərə. Bəs sən nə deyirsən? Nəyə qaytaraq? Əgər deyirsən ki, Peyğəmbərə, sənə, onda gəl, məsələn, filan məsələdə mübahisə düşüb. Hökmünü ver, görüm, nə hökm verəcəksən? Sən də hökm ver, 14 əsr o hökmü yerinə yetirən müsəlmanlara da müraciət edək, görək onlar nə deyir. Onlar deyir ki, namazı 4 rəkat qıl, sən deyirsən 2 rəkat və s. Ziddiyyət təşkil edir. Allah subhanahu teala dini tamamlayıb. İndi isə peyğəmbərlərin hansı hikmətlə göndərilməsi barəsində 4 əsas şeyi yadınızda saxlayın.
ki, müəyyən yerdə müəyyən adamlara cavab verə biləsiniz. Allah subhanahu teala peyğəmbərləri hansı hikmətlə, nəyə görə göndərir? Birincisi, əgər o qövmə, əgər elə bir qövm, əgər Allah subhanahu teala hər hansı bir qövmə peyğəmbər göndərməmişdirsə, hikmətindən idi ki, o qövmə peyğəmbər göndərsin. Hər bir qövmə peyğəmbər gəlibsə, bir daha o qövmə peyğəmbər gəlməyi ehtiyac yoxdur. Və Məhəmməd s.ə.v bütün insanlar üçün peyğəmbər kimi göndərilibsə, ondan sonra hər hansı bir qövmə peyğəmbərin göndərilməsinə ehtiyac yoxdur. Bu bir. İkincisi, əgər göndərilmiş peyğəmbərin gətirdiyini insanlar təhrif ediblər və ya unudublarsa, onda Allahın hikmətindəndir ki, yenidən peyğəmbər göndərsin, öz hökmlərini bərpa etsin. Lakin Məhəmməd s.ə.v-in gətirdiyi Quran-ı Kərim təhrif olunmuyor. Deməli, ondan sonra peyğəmbərin gəlməsinə yenə ehtiyac yoxdur. Üçüncüsü, əvvəlki peyğəmbər tam şəkildə dini insanlara öyrətməyibsə və yaxud insanların şəraitinə görə, yaşadığı yerin mövqeyinə görə onlara şəriət hökmlərini çatdırmayıbsə, Allah s.ə.v. başqa bir peyğəmbəri göndərir ki, onlara uyğun şəriət hökmləri gətirsin. Lakin Quran-ı Kerim bütün dövrlərdə bütün insanlara uyğun şəriət qanunları gətirdiyinə görə ondan sonra yeni bir peyğəmbərin gəlməsinə yenə ehtiyac yoxdur. Və dördüncü, hər hansı bir peyğəmbərin ya zamanında, ya ondan bir az sonra başqa bir peyğəmbəri Allah ona görə göndərirdi ki, əvvəlkinə kömək olsun, dayaq olsun. Musa ilə Harunu, İbrahim ilə Lut peyğəmbəri və s. İbrahim ilə İsmail əleyhissalamı, İshaqla Yaqubu, Yaqubla Yusufu və s. Lakin Məhəmməd s.ə.və ehtiyac yoxdur kiminsə köməyi. Peyğəmbər s.ə.v artıq 14 əsr keçib, vəfat edib gedib. Bundan sonra kiminsə gəlməyi, ona nə kömək edə bilər? Bu 4 şeyi yadınızda saxlayın ki, bu 4 şeyə görə Allah Taala ondan sonra Peyğəmbər göndərə bilərdi. Amma bu 4 şeylər, bu 4 şeyə ehtiyac olmadıqdan sonra yeni bir Peyğəmbərin gəlməsinə də ehtiyac yoxdur. Yalnız Peyğəmbər s.ə.v-in gəlişi Quran-ı Kerim kifayətdir. Qiyamətə qədər. Və sonuncu fəsil övliyaların kəramətidir. Peyğəmbərlərə oxşar Allahın sevimliləridir övliyalar. Övliyalar haqqında Yunus surəsi 62-ci ayədə Allah s.ə.v deyir: Ələ innə əvliya Allah ilə xalfun aleyhim və ləhum yəhsənun. Həqiqətən Allahın sevimlilərinə heç bir qorxu, heç bir kədər yoxdur. Heç nədən qorxmamalıdırlar. Yəni, gələcək üçün və heç nədən kədərlənməməlidirlər. Yəni, keçmiş üçün, keçib gedən kişilər üçün. Kimlərdir o Allahın sevimliləri? Əlləzinə əmənu və kənu yəttəqun. İman gətirib Allahdan qorxanlar. İman gətirib Allahdan qorxmaqla əlaqəli, indi görəcəksiniz, nəyə görə Allah subhanahu teala qəsd edir ki, övliyalar iman gətirib Allahdan qorxanlardır. Övliyalarla sehirbazların arasında olan fərqi biləndə görəcəksiniz ki, həqiqətən övliyalar Allahdan qorxan iman sahibləridir. Sehirbazlar isə əksinə küfür Allahdan qorxmayan insanlardır. Demək, Quran-ı Kərimdə də, Peyğəmbər s.ə.v-lə hədislərində də, sahabələrin özlərinin başına gələn rəvayətlər, həmçinin tabiilərin başına gələn rəvayətlərdə də kəramətlərə rast gəlmək olar. Bəzi alimlər çox şişirdir və elə şeylər gətirir ki, elə kəramətlər gətirir ki, zəlamın inanmağı gəlmir. Amma həqiqət, səhih isnadla rəvayət olunan bəzi kəramətlər haqqında sizə
xəbər verəcəm. Baxın, görün, sahabələrin, Allahın sevimlərinin başına hansı Allah tərəfindən möcüzələr gəlib. Quran-ı Kərimdə Kəhf surəsini oxusanız, görərsiniz. Uzundur və maraqlı surədir. Oxuyub özünüz görə bilərsiniz. Məryəm əleyhissalam, bir dəfə demişəm bunu, qışda yay meyvələri, yayda da qış meyvələri olurdu onun yanında. Mihrabda, ibadət etdiyi yerdə yayda qış meyvələri, qışda da yay meyvələri olurdu. Onun üçün kəramət idi və Zəkəriyyə soruşur ki, hardandı bu sənə bu meyvələr? Deyir ki, Allah istədiyinə istədiyi kimi ruzu verir. Əvəzsiz. İstədiyinə istədiyi qədər ruzu verir. Musanın anası Musanı necə Allah tabana qaytarır, necə ona vəhy edir. İsmailin anası necə onu mələk göndərir, Allah subhanahu ta'ala zəmzəmi çıxarır. Bunlar hamısı kəramətdir. Allahın sevimli bəndələri üçün olan kəramətlər. Sahabələrdən, məsələn, Buxari Müslimdə rəvayət var. Abbad ibn Bişr ilə Hüseyd ibn Hüzeyr gəlirlər Peyğəmbər s.ə.v-in yanına dərsə. Gec qaranlıqda çıxırlar Peyğəmbər s.ə.v-in yanından. O vaxtda belə lampa olmayıb. Həyətdə işıq sobaları olmayıb. Və Allah subhanahu teala onlar üçün balaca bir işıq yaradır. O işıqla hər ikisi evə gedir. Yolda onların yolu ayrılır, işıq da onlarla bərabər ayrılır. Və hər ikisinə yol göstərir evə qədər. Bu yollar üçün kəramətdir. Hüseyd ibn Hüdeyr Quran oxuyanda mələklər gəlir. Bu da onun üçün kəramətdir. Əbu Bakır radiyallahu anh üç nəfər qonağı aparır evə. Bunlara yemək verir, heç yeməyə baxmır. Yeməyi yiyib qurtardıqdan sonra baxır, görür, yemək əvvəlkindən də çoxdur. Peyğəmbər s.ə.v-i çağırır, xəbər verir ki, bax, belə şey, hadisə baş verdi. Peyğəmbər s.ə.v deyir, bu sənin üçün Allahın rəhmətidir. Kəramət. Və yerdə qalan yeməyi də Peyğəmbər və onun sahabələrinə yedizdirir. Həbib ibn-i Adi radiyallahu anh müşriklər əsir götürür. Evdə saxlayır onu. Əsir kimi. Və hər dəfə gəlirlər, görürlər ki, bu üzüm yiyir. Amma o vaxt Məkkədə heç üzüm yox idi. İmran ibn Hüseyin radiyallahu anh xəstələnir. Mələklər gəlir ona hər dəfə ziyarət edir. Bu da onun üçün kəramətdir. Ömər ibn Xattab radiyallahu anh qoşun düzəldir, göndərir və xütbə verdi işte. Gözünün qabağına gəlir ki, qoşun uduzur, ağlıb olur xütbədə. O vaxt bu bir kəramət idi. İndi demək olar ki, istənilən bir yeri televiziya vasitəsilə görmək olar. Və Allah üçün də bu laf asandı. Gözünə görsənir ki, qoşun ağlıb olur və xütbədə ikən fikirləşir ki, bunlar nə etsələr qalib gələ bilərlər. Qoşunun da başçısının adı Səriyə İbn-i Zənim olur. Xütbəni verə-verə, məsələn, xütbədə nədənsə danışır, xütbənin ortasında birdən qışdırır ki, ya Səriyyətul Cəbələ və xütbəni davam edir. Sahabələr heç kəs başa düşmür ki, bu nə dedi? Ey Səriyyə, dağa tərəf çəkin. Nə olsun, bu nə deməkdir? Heç kəs başa düşmür. Soruşurlar Ömər ibn Xattab radiyallahu anhdan ki, niyə belə etdin? Tirəsiz, elə-belə. Demir onlara. Qoşun qayıdı, qalib gəlir. Qayıdıb gəlir. Hamısı təsdiq etiraf edir ki, sənin səsini hamımız eşitdik. Sən deyəndə ki, hamımız dağa tərəf çəkirin, hamımız sənin səsini eşitdik. O vaxt bu kəramət idi, möcüzə idi o insanlar üçün. Amma indi nə iləsə demək olar, o səs gedib harasa satar. O vaxt inanmırdılarsa, indi buna inanmağa daha çox ehtimal var. Artıq telefon, telemost və s. və s. şeylər çıxır.
Ve bir de Sahih Buhari'de rivayet var. Bir nefer yoldan gelir. Görür ki buluttan ses gelir. Buluttaki hemen o şahsa diyor ki get filan adamın bağına. Gelir o adamın bağına. Gelir o bağa satanda bulut da onunla beraber gelir. Gelir ve buluttan yağış yağır. Ancak o adamın bağını suluyor ve yağış kesir, bulut çıkıp gelir. Tez o bağın sahibini tapır. Der ki, sen Allah yolunda ne edirsən ki? Allah sənə budur kəramət bəxş edib. Deyir, heç nə. Və bunu diqqətlə yadınızda saxlayın ki, hər birinizə bu lazım ola bilər. Belə etsəniz, Allah sizə də o cür kəramət ondan da artığını verə bilər. Deyir, mən əldə etdiyim gəliri, o torpaqdan əldə etdiyim gəliri, üç yerə bölürəm. Bir hissəsini yenidən qoyuram torpağa, yenə gəlir gətirsin. İkinci hissəsini ailəmə, özümə xərc edirəm. Üçüncü hissəsini isə saxlayıram ehtiyacı olanlara, kasıblara, müsafirlərə, yetimlərə və s. Və Allah da ona bu cür kömək olur. Allah subhanahu teala hamımıza kömək olsun. Amin. Öz kəramətlərini bizdən əsirgəməsin.